Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bu dəqiqələrdə Bakıda Gəncə prospektində yerləşən Xətay Park yaşayış kompleksində güclü yanğın başlayıb. Yanğın hündür mərtəbəli binanın 18-ci mərtəbəsində yerləşən mənzillərdən birinin eyvanında baş verib. Hazırda əraziyə fünnin yanğın söndürənləri cəlb olunub, əfəyən hadisə ilə bağlı məlumat yayıb. Nazirlikdən Qafqazinfo-ya bildirilib ki, 112 qaynar telefon xəttinə Bakı şəhəri, Xətay rayonu, İlqar Zülfüqarov küçəsində yerləşən hündür mərtəbəli yaşayış binasında yanğın olması barədə ilkin məlumat daxil olub. Məlumatla əlaqədar fünnin dövlət yanğından mühafizə xidmətinin yanğından mühafizə bölmələri, xüsusi riskli xilas etmə xidmətinin və Bakı Regional Mərkəzinin müvafiq xilas etmə qüvvələri çağırış üzrə cəlb olunublar. Hazırda yanğın söndürmə işləri həyata keçirilir.